Bugün ən çox düşən mövzulardan biri üzərində işləyəcəksiniz. Yeni amortizasiya. Müəssisə cari ilin əvvəlinə qalıq dəyəri 79.650 manat olan binanın təmini 2500 manat xərç çəkmişdi. Həmin binanın cari ilin sonu amortizasiya ayrımaları çıxıldıqdan sonra qalıq dəyərini hesablayın soruşur. İlk öncə biz tapmalıyıq ki, 79.650 manatlıq binanın təmirinə çəkilmiş xərcin norma daxilində hissəsi, yəni hansı hissəsi gəlirdən çıxıla bilir. Bunun üçün ilin əvvəlinə qalıq dəyərinin əsas vəsaitinin təmir xərci normalarını vurmaq lazımdır. Bu bina olduğuna görə kifayəsi təmir xərcinin norması. Yəni 79.650 biz vuracaq ki, faizə elət edəcək 1593. 1593 ilin əvvəli 79.650 manatlıq vəsaitə görə gəlirdən çıxıla bilən xərcin normasıdır. Deməli, 2500 ama xərc çəkilmişdirsə, 2500 norma daxilində olan hissəni çıxırıq, qalır 907 manat. Yəni, normadan artıq təmir xərci. Normadan artıq təmir xərci daxil olur ilin əvvəlinə əsas vəsaitin qalıq dəyərinin üzərinə, yəni 79.650 manatın üzərinə. Gəldikdən sonra 8.857 manat ilin sonuna qalıq dəyəri edir. Bu qalıq dəyərinə də bina tikili olduğuna görə 7% amortizasiya dərəcəsi hesablanır və eləyir 5638.99 və ilin sonuna qalıq dəyərindən, yəni ilin əvvəli üstə gəldiyi təmir xərcinin normadan artıq olan hissəsini elədi 8.857. Ondan da çıxırıq amortizasiya xərcini, bizim qalır ilin sonuna əsas vəsaitin balans dəyəri və bu da ilin əvvəlinə əsas vəsaitin dəyəri olacaqdır.